tamaşaçılar, duzlanmamış təzə pendir yiyəndə deyirlər ki, ehtiyatlı ol, brüsselyoz xəstəliyinə tutula bilərsən. Bu xəstəlik heyvanlar arasında olur, insanlara isə ət və süd məhsullarından keçir. Brüsselyoz xəstəliyinin diagnostikasında yenilik var və üstəlik bu yeniliyin altında Azərbaycanlı mütəxəssisin imzası durur. Əbülfət Aliyev iddia edir ki, onun üsulu ilə bu xəstəliyin daha qısa müddətdə aşkarlanması və diaqnozunun daha dəqiq qoyulması mümkündür. Mütəxəssis patent almaq üçün hətta standartlaşdırma metrologiya və patent üzrə dövlət komitəsinə müraciət edib. Tərləmə, əzələ ağrıları, hamilə qadınlarda uşaq salma, oynaqlarda şişkinlik və sızıldama. Bunlar heyvanlar arasında yayılan, insanlara isə ət və süd məhsullarından keçən brüsselyoz xəstəliyinin əlamətləridir. Hesablamalara görə Azərbaycanda bu xəstəliyə hər il 200-400 nəfər arası insan, 2-3 min baş heyvan yoluxur. Hazırda xəstəliyin diaqnostikası ənənəvi metodla, seroloji üsulla aparılır. Tədqiqatçı mütəxəssis Əbülfət Aliyev isə brüsselyozun diaqnostikasında yeni üsul ixtira etdiyini söylüyor. Həmin üsul bizim tərəfimizdən şərtə adlandırılmış abnormal triada reaksiyası adlandırılır ki, bu triada reaksiyasının da bir vasitə mikrobun brüsselyozun törədicisinin axtarılmasına əsaslanır. Bir qayda olaraq, brüsselyoza yoluxan heyvanların hamısı kəsilir. Əbülfət Aliyev bildirir ki, xəstəliyin aşkar edilməsi üçün hazırda istifadə olunan seroloji diaqnostika nəticəsində bir çox hallarda xəstə olmayan heyvanlar da kəsimə göndərilir. İnsanlar isə erkən müalicəyə cəlb olunur. Köhnə üsulda qanda mikrobun əleyhinə əmələ gələn əks cisim axtarılır. Yeni üsulda mikrobun özü axtarılır. Yəni əks cisim mövcudluğu bu hələ xəstəlik göstərsə demək deyil. Yalnız diaqnostikada brucellanın özü axtarılmalıdır. Brucella varsa, həmin heyvan təcrid olunur və təlimata görə 3-15 gündən gec olmamaq şərti ilə təcrid edək, məcbur kəsmə göndərir. Tədqiqatçı bildirir ki, hazırda tətbiq edilən üsul hətta xəstəliyin kəskin dövründə belə onu aşkar edə bilmir. Köhnə üsulla seroloji müayinənin reaksiya nəticəsi 18-24 saatdan sonra müayinə nəticəni verir. Amma bakterioloji müayinə bir ay, bioloji müayinə isə iki ay müddətində gedir. Bizim yeni təkib elədiyimiz metodikada 3 gün müddətində, 72 saat müddətində sağlamlığa diaqnoz qoyulur. Xəstə orqanizmi 8 sutkadan sonra diaqnoz qoyulur. Beləliklə, yeni üsulla kəsimə göndərilən heyvanların sayında xeyli azalma müşahidə edilə bilər. Bu da iqtisadi cəhətdən fermerin işini asanlaşdıracaq. İnsanlarda isə indiki kimi erkən müdaxilə edilmədən həqiqətən şəxsin xəstə olub-olmadığı ortaya çıxacaq. Limfociti vərabatvəyət spesifiki belki, kəri nəzivəyətsə antitilami. Каждое антитело подходит к своему антигену как ключ к замку. В результате взаимодействия антигена с антителом происходит образование иммунного комплекса, который уже не представляет опасности для организма. Bu ilin yanvarından iyula qədər Azərbaycan ərazisində 199 nəfərin brüsselyoz xəstəliyinə yoluxma faktı aşkarlanıb. Brüsselyoz zoonoz xəstəliyi olduğu üçün əsasən insanların heyvanlarla əlaqədə olduğu vaxt üzə çıxır. Yoluxma halları müxtəlif formalarda özünü biruzə verir. Xəstə heyvanlarda brüsselyozun əsas əlaməti balasalma olduğundan, balasalma zamanı insanlar xəstə heyvana xidmət eləyəndə onun dölyanı mayesinin suyu ilə sonra həmin materialları ilə, patoloji materiallarla çiklənir, əli ayağı çiklənə bilər və bu vasitə ilə yoluxa bilər. Virus yalnız qaynadılarkən öldüyündən brüsselyoz xəstəliyinin insana yoluxması əsasən pendirlərdə və çiğ süd məhsullarında özünü göstərir. Buna görə də qaynadılmamış və pasterizə edilməmiş südün və belə süddən hazırlanmış qida məhsullarının istifadəsindən çəkinmək lazımdır. Yoluxma halları heyvanın əti vasitəsilə də ola bilər. Yay aylarında adətən istirahətə gedərkən insanların seçdikləri yemək növlərindən biri olan kebablar da bu xəstəliyin mənbəyi ola bilər. Çünki kebabı bişirən zaman virus yox olmur. Həkimlər isə tövsiyə edir ki, insanlarda üşütmə, qızdırma, dayaq, oynaq sistemlərində zəiflik hiss olunarkən mütləq həkimə müraciət etsinlər. Əks təqdirdə bu xəstəliyin fəsadları daha ağır ola bilər. Əlillik əmələ gələ bilir gecişəndə, yəni ki, bu dayaq, oynaq sistemini zədələdiyinə görə əlilliyə gətirib çıxarda bilir.
Brüsselyoz xəstəliyi Şəkidə 2013-cü ildə 2 xəstədə, 2014-cü ilin ilk 6 ayında isə 3 xəstədə aşkar olunub. 32 min baş heyvan mane olunmuş, iri burunlu heyvanlar. Və həmin heyvanlar manesi zamanı 90 başa yaxın müxtəlif yaş qruplarına olan heyvanlarda xəstəyə aşkar edilmişdir. Və həmin heyvanda xəstənin təlimatına uyğun olaraq zərərsizləşdirilmişdir. Rayonda xırda burunlu heyvanlarda bursanın yoxlama faizi nula düşmüş. Baytarlıq idarəsindən verilən məlumata görə rayonda kəsilən hər bir ət baytar yoxlamasından keçirilir. Ona görə də müəyyən qidaları qəbul edərkən onların mənşəyi haqqda məlumatlı olmaq və yoxlamadan keçən məhsulları almaq tövsiyə edilir. Gülşən Aslanova, Anar Nağıyev, İmran Rəsulzadə, Fərid Rafiqoğlu, Kanal İS Xəbər. Və müdiri Əbülfət Əliyev də. O, brüsselyoz xəstəliyi haqqında danışacaq, bu xəstəliyin insanlar arasında yayılmasının qarşısının alınması ilə bağlı məsləhətlər verəcək. Ən azı gündəlik qida rasionumuza diqqət yetirsək, haqqında bugün söhbət açacağımız brüsselyoz xəstəliyinə mübtəla olma ehtimalımız sıfıra enə bilər. Mən bu xəstəliyin tarixçəsi ilə bağlı qısa bir arayış verim. 1886-cı ildə İngiliz alimi Brüsün şərəfinə adlandırılan brüsselyoz xəstəliyi öz dövründən çox bugün aktuallaşıb və statistikaya görə bugün Azərbaycanda təxminən 406 nəfər brüsselyoza mübtəladır. Və qeyd etdiyimiz kimi heyvandan insana keçən bu xəstəlik hər gün qida rasionumuza daxil olan ət və süd məmulatları ilə də yoluxma ehtimalını artırır. Bu barədə xəstəliyin profilaktikası, əlamətləri, müalicə üsulları, fəsadları ilə bağlı daha ətraflı məlumat almaq üçün Elmi Tədqiqat Baytarlıq İnstitutunun brüsselyoz və vərəmi öyrənmə laboratoriyasının müdiri Əbülfət Alıyevə müraciət edirik. Sabahınız xeyir olsun, Əbülfət müəllim, xoş gördük sizi. Sabahınız xeyir, təşəkkür edirəm. Ümumiyyətlə, əhali kifayət qədər məlumatlıdır mı brüsselyozla bağlı? Az da olsa giriş verdiniz. Mən bir məlumat çatdırmaq istəyirəm ki, brüsselyoz ilk dəfə 1886-cı ildə İngilis alimi David Bruce, həkim polkovnik olub, hərbi polkovnik. O, əsgərlər arasında əsgərlərin keçi südü ilə qidalanması zamanı onların xəstəliyə tutulmasını və ölmüş əsgərin dalağından ilk dəfə o mikrobun törədicisini ayırd etmiş və müəyyən etmişdir ki, bu polimorf morfoloji quruluşa malik olan törəcidir və bu xəstəlik ilk dəfə o Brusun şərəfinə onun ayırdığı üçün onun şərəfinə xəstəlik brüsselyoz adlandırılmışdır. Xəstəliyin əsas insanlara keçməsi, yəni xəstə heyvanların ətraf mühitdə olması, yəni infeksiya mənbəyi bugün təhlükəli bir proses kimi xəstə heyvanlardır. İkinci dərəcəli xəstəlik amilləri isə torpaq, su, yem və s. Hazırda xəstəliklə əlaqədar bizim laboratoriyada epizootoloji tədqiqatlar aparılır. Hazırda Respublikada son illərdə aldığımız məlumata görə insanlar arasında xəstəliyin, yəni 406 nəfərin brüsselyoza yoluxması müəyyən olmuşdur. Bu da eyni zamanda bizə onun əsası verir ki, hazırda heyvanlar arasında xəstəliyə qarşı profilaktik tədbirləri gücləndirək, ona qarşı müvafiq tədbir edirək. Siz söhbət açırsınız, mən istəyərdim həmin tədqiqatlarla bağlı, laboratoriyada aparılan, bax bu brüsselyozu öyrənməklə bağlı ayrı-ayrı heyvanlarda aparılan tədqiqatlardır, bax bu şəkillərdə, foto şəkillərdə. Və qeyd etdiyimiz kimi xəstəliyin diaqnozunda da ziddiyyətli məqamlar var, Əbülfət müəllim. Yəni daha doğrusu aldadıcı əlamətlər, yəni təbii brüsselyoz xəstəliyi ilə vaksinasiya olunmuş heyvanları necə ayırd etmək olar? Bu çox düzgün sualdır. Hazırda peyvənd olmuş heyvanlar bugünə qədər allergik müayinələr, palpebral sınaq deyirlər bu üsullarla və eyni zamanda qanın serumunda titri müəyyənləşdirməklə müəyyənləşdirilirdi. Bu da eyni zamanda bir çox immunologiya sahəsində tədqiqatlar aparan alimlərin fikirləri ilə ziddiyyətlik təşkil edir. Bizə məlum olmuşdur ki, son illərdə apardığımız təcrübələrdən bizə məlum olmuşdur ki, hazırda yəni qanın tərkibində antitellərin titrinin yüksək olmasını dünya alimləri, immunologlar, Erlich, Pasteur, Mechnikov bunu immunitet adlandırıb, hazırda bizim təlimat mövcud bugünə qədər olan seroloji diagnostika üsulları isə qanda antitelin yüksək titrini xəstəliyə adlandırıb. Bu fikrin də biz bir neçə təcrübələr də aparmışıq laboratoriya şəraitində və onun da dünya alimlərinin fikirlərini bir daha təsdiq eləmişik və belə qərar gəlmişik ki, bu reaksiyalar yenidən işlənilməlidir və 100 ildən çox tarixə malik olan belə bir seroloji reaksiyalar üzərində yenidən işlənməyə də ehtiyac var. Çünki 100 il bundan əvvəl olan reaksiyalar bugün də bu cür yenə tətbiq eləmək olmaz. Elm və texnika inkişaf eləyir. Biz də bu barədə də yenidən yeni bir müəlliflər tərəfindən ekspres metoddur, Əbnurel reaksiyası kimi təklif eləmişik ilk dəfə
Ve bu reaksiyada bizim laboratuvar şartında bugüne kadar mevcut reaksiyalar hardasında bir sutkadan tez, yani diagnoz bulmak imkanına malik değil. Ancak hazırda biz bunu yarım saatle 3 saat arasında hastalığı diagnoz imkanına maliktir. Bu da aynı zamanda hayvanlara vaktinde diagnoz koymak ve onu tecrid etmek ve ona karşı mübarizə koymak için çətinlik yaratmak. Ama qeyd etdiyimiz kimi, yani bu hastalık et ve süt məhsullarından keçir ve biraz evvel de qeyd etdiyim kimi aldadıcı əlamətlər de müşahid olunur. Yani başka infeksiyon hastalıkla bunu bəzən həkim çaşdıra bilər. Əslində əlamətlər necə müşahid olunur? Bilirsiniz, hastalık əsasən ümumiyyətlə xarici görüşündən baxanda xəstəliyi sağlam heyvanla seçmək qeyri-mümkündür. Xəstəlik əsasən klinik əlamətlərindən xəstə heyvanlarda, məsəl üçün, abort verir, balasalma olur. Və bu insanlarda əsasən onun fəsadları qadınlarda sonsuzluq, kişilərdə impotensiya, qan yaradan orqanların iltihabı. Düzdür, gözlə görünməsə də mikroskopik patomorfoloji dəyişikliklərə səbəb olur. Bəs əlamətləri necə müşahid olunur? Yəni qızdırma verir. Xeyr, uzun müddət əzələ və oynaq ağrıları. Köhnə 1886-cı illərə qədər xəstəlik Malta istitməsi ilə adlandırdılar. Hazırda isə o getdikcə xəstəliyin bir çox xüsusiyyətləri öyrənilir dünya alimləri və eləcə də Azərbaycanda. Ona hazırda bu əsas əlamətləri kimi, məsələn, oynaqlarda, əzələrdə 30 illərlə, yəni şikəstlərlə nəticələnən ağrılar olur. Və bu səbəbdən bu əlamətlərlə biz yəni xəstələr şikayət edirlər və özünə müalicə edirlər. Hazırda xəstəliyə qarşı müalicə heyvanlar arasında yoxdur. Qısa müddətdə 15 gündən gecə olmama şərti ilə təcrid olunub kəsmə verilməlidir. Və onun əti də yalnız konservasiya və kalfasa sıxımda o istifadə oluna bilər. Yəni onun insan üçün təhlükəsiz o vaxt olur ki, yüksək temperatur rejimində konservasiya olunur. Ondan sonra onun istifadə eləmək olur. Yəni o infeksiyalar ölsün. Bəli, ət və süd məhsulları ilə insanların ən çox yoluma təhlükəsi var. Bax, bizdə, heyvanların qeydiyyatı uçot aparılır. Bütün hər bir brusilyoz xəstəliyinə qarşı profilaktik tədbirlər, seroloji üsul reaksiyalar hər kvartalda aparılmalıdır. Və bu müayinələr demək olar ki, Respublikada olan faktiki baş sayı əhatə etməlidir. Bu baş sayı demək olar ki, faktiki baş sayı qeydiyyat uçotu aparılmadığından, bu da biz baytar həkimləri qarşısında çətinliklər yaradır. Ona görə də mən elə başa düşürəm ki, yaxın gələcəkdə Respublikada olan heyvanların baş sayı qısa müddətdə qeydə alınacaqdır, pasportlaşdıracaqdır və biz həkimlər qarşısında da bunun, yəni buna qarşı mübarizə tədbirləri onların kvartalda baş sayını əhatə etməklə müayinələri cəlb etməyə imkanımız olacaqdır. Amma biz dedik, təxminən statistikaya görə 406 nəfər brusilyoza mübtəli olub, amma bu sıra arta bilər, yəni əhalinin diqqətsizliyindən və həm də baytar nəzarətindən keçməyən ət süt məhsullarını satan alverçilərin, belə deyək, biganəliyi sayəsində. Çünki əhali bilmir, yəni baytar nəzarətindən keçməyən salaxanalarda, küçələrdə ətlər satılır, bazarlarda açıq satışda pendir, süt məmulatları var. Yəni bax, bu da real brusilyoz mənbəyidir. Bəli, bilirsiniz nədir? Bugün dövlət baytarlıq xidməti yaradılmışdır. Bəli, Respublika Baytarlıq Laboratoriyası, dövlət baytarlıq xidmətində bizim gözəl mütəxəssislərimiz var. Hər halda Respublikada bu sahədə geniş tədbirlər aparırlar və əhalinin bu xəstəlikdə yoluxmaması üçün əllərindən gələni əsirgəmirlər. Hazırda bizim Respublikada bu xəstəliklə əlaqədar olaraq hələ bir təhlükəli şərait yoxdur. Onu da deyim ki, getdikcə də bu 20-ci əsr gənclərin əsridir. Yəni getdikcə də mütəxəssislərimiz, gənclər cəlb olunur və indi hazırda nəinki brusilyoz, eyni zamanda son vaxtlar quşlarda qrip xəstəliyi kimi bir xəstəlik də göstərilər ki, bu xəstəliklərin qarşısı alınacaqdır. Ona görə də mən onu demək istəyirəm ki, bizim Respublika hazırda heç bir təhlükəli şəraiti yoxdur. Və qısa müddətdə də mən elə hesab edirəm ki, yeni üsul ilin axırına qədər sınaqdan keçirdikdən sonra
bu hastalığın ləğvinə qarşı yani büyük səmərə verir. Amma qeyd edelim ki, kənd yerlerinde daha çox əhali yəni heyvanı sağır və inəyi də məsələn sağan kimi də südünü dərhal içir ki, bu daha xeyirlidir. Amma ola bilər ki, həmin heyvanda brisilyoz daşıyıcısı olsun. Yəni və yaxud da ki, qoyun pendiri motal düzəldirlər. Yəni bax bu da deyək ki, kənd yerlerinde daha çox əhalinin bu barədə məlumatsız olması ucbatından arta bilər və onlar da şəhərə gətirilir, satılır. Bu mənada diqqətli olsunlar. Və sizə təşəkkür edirəm. Uğurlu araşdırmalar arzulayıram sizə. Tamaşaçılara xatırladım. Elmi Tədqiqat Baytarlıq İnstitutunun Brisilyoz və Vərəmi Öyrənmə Laboratoriyası müdiri Əbülfət Alıyevlə söhbətimiz brisilyoz xəstəliyi ilə bağlı idi. Hər halda hər şey diqqətdən asılıdır. Qida rasionunuza diqqət yetirin və istehlakçı kimi öz hüquqlarınızı mal alarkən bilin. Sizə sağlamlıq, can sağlığı arzulayırıq. Mən də sizin Azərbaycan televiziya proqramına, səhər verişləri redaksiyasına təşəkkürümü bildirirəm. Sizə sağlamlıq, can sağlığı arzulayıram. Təşəkkür edirəm. Az sonra yenidən görüşəcək, təbii səhərin finalında. Tovuzda 8 baş malqarada brisilyoz aşkarlanıb. Profilaktik tədbirlər nəticəsində xəstə heyvanlar baytar həkimin nəzarəti altında təsərrüfatlardan kənarlaşdırılıb. Tovuz rayon baytarlıq idarəsi tərəfindən rayonda heyvanlar arasında brisilyoz xəstəliyini aşkar etmək, yayılmasının qarşısını almaq məqsədi ilə mütəmadi olaraq müayinələr keçirilir. Bu rübün yoxlamaları nəticəsində 8 baş malda brisilyoz xəstəliyi aşkar olunub. Xəstə çıxan heyvanlar təlimat əsasında zərərsizləşdirilir. Belə ki, heyvanlar kəsilir, onlarda daxili orqanlar zərərsizləşdirilir, yəni utilizasiya olunur, bastırılır və dezinfeksiya olaraq bastırılır. Ət isə istifadəyə verilir. Baytarlıq İdarəsinin rəisi Zülfüqar Kərimov bildirdi ki, il ərzində 18 min baş heyvanda müayinə aparılacaq. Artıq yanvar-mart aylarında diaqnostik müayinələr zamanı 14 min baş malqaradan qan nümunəsi götürülərək zona baytarlıq laboratoriyasında sterilloloji müayinə aparılıb. Bununla yanaşı heyvanlar arasında digər xəstəliklərə qarşı da profilaktik tədbirlər həyata keçirilir. Rayon üzrə aparılan bütün profilaktik tədbirlərdə bu heyvanlar bir başda olsun kənarda qalmır. Hal-hazırda brisilyoz xəstəliyinə seroloji müayinədən başqa rayon üzrə iri buynuzlu heyvanlardan, iri buynuzlu heyvanlarda qarayara xəstəliyinə qarşı profilaktik peyvətləmə başa çatdırılmışdır. Hal-hazırda iri buynuzlu heyvanlarda dabaq xəstəliyinə qarşı profilaktik peyvətləmə işi başlanmışdır. Qeyd edək ki, heyvanlar arasında xəstəliklərə qarşı profilaktik tədbirlər ilin sonuna da aparılacaq. Xəstə heyvanlar baytar həkimin nəzarəti altında təsərrüfatlardan uzaqlaşdırılacaq. Əminə Şahin, Nuran Ələkbərli, TTV. Son zamanlarda əhali arasında infeksiyon və qeyri-infeksiyon həm də bizə səbəbi məlum olmayan zəhərlənmələrin şahidi oluruq. İstər toptan satış, istərsə də fərdi ticarət obyektlərində, bazarlarda nəinki vaxtı keçmiş və hətta onu istehsal edən müəssisənin təşkilatın adı və ünvanı olmayan qida məhsullarına rast gəlirik, xüsusilə də ət məhsullarına. Qida üçün yararsız olan bu məhsulları necə müəyyən etmək olar sualı ilə Bakı Şəhər Baytarlıq Elmi Tədqiqat İnstitutunun laboratoriya müdiri Əbülfət Əliyevə müraciət etdik. Bir qrup xəstəliklər var ki, bunların yəni infeksiya mənbəyi heyvanlar sayılır. Brisilyoz zoantropanoz xəstəlikdir, yəni heyvandan insana keçən xəstəlikdir. Xəstəliyin mənbəyi xəstə heyvanlardır. Əlbəttə, bugün brisilyoz əsasən həm sosioloji bir problemdir, həm də iqtisadiyyata güclü ziyan vuran xəstəliklərdəndir. Çünki əldə olunan son məlumatlara görə xəstəlikdən demək olar ki, hər heyvanın faktiki dəyərinin 50% qədər ziyan dəyir. Bu, fermer təsərrüfatlarında. Ancaq xəstə heyvanlar əgər aşkar olunursa, təsərrüfatdan dərhal çıxarılmalıdır. Bu da əlbəttə xəstə heyvanlar müşahidə olunursa, bunun təlimata görə 15 gündən gec olmamaq şərti ilə çıxarılır. Hazırda xəstəliyin təsərrüfatlarda uzun müddət qalma səbəbləri də məlum olmuşdur. Biz son apardığımız Elmi Tədqiqat İnstitutunda, Brisilyoz Vərəm Laboratoriyasında xəstəliyin epizootologiyası ilə məşğulub. Keçən ildə aparılan tədqiqatlarda Respublikanın bir çox rayonlarında olmuşuq ki, burada məlum olur ki, heyvanlarda qeydiyyat uçotu aparılmır. Yəni, bilinmir ki,
cəmi nə qədər heyvan var. Alqı satqı zamanı heyvan sahibi, yəni həkim kağızı bu olmur, müəyyən olunmur. Xəstə heyvanlar vaxtında təsərrüfatdan aşkar olunmur. Yəni demək olar ki, pasport qeydiyyatı yoxdur. Və bu səbəbdən də aparılan müayinələr də tam əhatə etmir. Və bu səbəbdən xəstə heyvanlar təsərrüfatlarda uzun müddət qalır. Bununla da infeksiyanın mənbəyi xəstə heyvanlar öz ifrazat məhsulları ilə, ət, süd, eyni zamanda digər məhsullarla o xarici mühiti mikrobla çirkləndirir. Əvvəlcə bildirmək istəyirəm ki, brusilyoz müalicəsi insanlarda olmayan bir xəstəlikdir. Heyvanlarda xəstə heyvanlar ancaq təcrid olunur və xüsusi rejimli kəsim şöbələrində bu ətə verilir, yəni konservləşdirilir. Bir məsələni də qeyd eləmək istəyirəm ki, brusilyoz xəstəliyinin ləğvi, profilaktikası və diagnostikasının təkmilləşdirilməsi bugün dünya alimlərinin qarşısında aktual məsələ kimi qalır. Ancaq hazırda aparılan son kompleks müayinələr demək olar ki, əhatə həcmi heyvanların faktiki baş sayını əhatə etmir. Bu, ən çox bizim apardığımız tədqiqatlar zamanı müəyyən olmuşdur ki, yəni bugün aparılan müayinələrin əhatə həcmi 45-52% təşkil edir. Bu rəqəmləri biz statistik məlumatlarla müqayisə eləmişik, onlar da üstə düşür. Bu da eyni zamanda brusilyozun profilaktikası məqsədi ilə olan təlimata ziddir. Çünki hər bir heyvanın, yəni xəstəliyə həssaslığı, onun yaş qrupu nəzərə alınmaqla heyvanlar müayinəyə cəlb olunmalıdır. İnsan üçün ən təhlükəli keçici xəstəlik olan brusilyozu bugünədək yalnız laborator şəraitdə müəyyən etmək mümkün idi. Bakı Şəhər Elmi Tədqiqat İnstitutunun əməkdaşları bu işi daha da təkmilləşdirərək müasir tələblərə cavab verən yeni müəyyənə forması tapmışlar. Hazırda biz brusilyozun diaqnostikasının təkmilləşdirilməsinə dair laboratoriya əməkdaşları tərəfindən yeni üsul əldə eləmişik ki, bu yeni üsul da mövcud diaqnostika üsullarının hamısını demək olar ki, ləğv eləyəcək və bu üsulun ən böyük əhəmiyyəti də ondan ibarətdir ki, bu üsul həm sadə, həm az vaxtda, həm 25-35 saniyə ərzində xəstəliyə diaqnoz qoymaq imkanına malikdir. Və bu üsulla da həm bazarda, ən çox bunun böyük əhəmiyyəti ondan ibarət olacaq ki, bu üsul Abnormal reaksiyası adlanır ki, bu reaksiya bazarlarda bilavasitə əhalinin bu ərzaq məhsulları ilə yoluxmaması üçün ən sadə üsul və tez bir zamanda xəstə heyvanların, yəni biz müayinə edə biləcəyik və əhalini bu xəstəlikdən qoruya biləcəyik. Bir qrup xəstəliklər vardır ki, bu xəstəliklərdə bu seroloji müayinə üsulları tətbiq olunur diaqnostika məqsədində. Hazırda hər bir xəstəlik kimi brusilyozun da bir çox xarakteri xüsusiyyətləri vardır. Məsəl üçün, bizim təklif elədiyimiz üsulun ən böyük səbəbi bundan ibarətdir ki, mövcud üsullarda seroloji reaksiyalar mühitdə antitelə görə axtarılır. Bu da bir çox immunoloqların fikirləri ilə ziddiyyətlik təşkil edir. Bizim təklif etdiyimiz üsulun ən böyük əhəmiyyəti ondan ibarətdir ki, biz müayinə edilən materialda antitel deyil, mikrob axtarırıq. Və bu səbəbdən də bizim təklif elədiyimiz üsul həm iqtisadi cəhətdən səmərəli və ilk dəfə də bu üsul brusilyoz xəstəliyinin diaqnostikası məqsədi ilə, yəni bizim Azərbaycanda, bizim tərəfimizdən, bizim laboratoriya əməkdaşları tərəfindən və mənim rəhbərlik etdiyim laboratoriya tərəfindən ortaya çıxarılıb bu fikir. Yaxın vaxtlarda bu geniş kütləvi tətbiqi üçün biz tövsiyə edəcəyik. İndi bizim bəzi çətinliklərimiz də var ki, bunların bir iki təcrübələrimiz var, bunu sınaqdan keçirək və təsdiq elətdirək. Yəqin ki, aidiyyəti təşkilatlar bu barədə də bizə köməkliyi göstərəcəkdir. Çünki bu elə bir şeydir ki, xəstəlikdən əgər bir heyvanın dəyərinin 50% qədər ziyan dəyirsə, eyni zamanda dövlət tərəfindən xəstəliyin ləğvi, profilaktikası, diaqnostikası məqsədi ilə milyonlarla xərc çəkilir. Və buna nə qədər işçi qüvvəsi sərf olunur. Hər kvartalda bu müayinələr aparılmalıdır. Və bunları nəzərə alsaq və hər heyvana dəyən ziyanı nəzərə alsaq, bizim təklif elədiyimiz üsul yalnız bu sadə üsuldur ki, bununla da hər bir
ali təhsili olmasa da her bir orta məktəbi qurtaran şəxs, her bir şəxs bu üsulu qoya bilər. Bu da iqtisadi cəhətdən səmərəlidir və bunun da bəzi çətinlikləri var ki, onu da əgər bizə dəstək verən olsa, qısa müddətdə o məsələni aradan qaldıra bilərik. Həm institutumuza, həm respublikamıza, həm dövlətimizə iqtisadi cəhətdən sərfəli bir üsuldur ki, buna xeyir verə bilər. Azərbaycan. Bio aləmin bugünkü buraxılışında. Artıq heyvanlardakı bruselyoz xəstəliyini vaxtında təyin etmək mümkün olacaq. Maraqlı təbiət hadisələri və bioloji yeniliklər bio xəbərdə. Üç fərqli mühitdə bitən bitkilərin oxşarlığı nədir? Quşlar köç edərkən istiqaməti yaddaşları sayəsində təyin edir. Təbiətin ən mahir memarları hansı canlılardır? Bruselyoz heyvanlar arasında ən geniş yayılan xəstəlikdir. Bu xəstəlik heyvana yoluxması ilə qalmır, hətta ağartı məhsulları vasitəsilə insana da keçir. Yeri gəlmişkən statistikaya əsasən 1 yanvar 2006-cı ildə ölkədə 2.356.307 baş mal, o cümlədən 1.138.047 baş inək və camış, 7.630.871 baş qoyun və keçi var. Bu da xəstəliyin nə qədər təhlükəli həddə olduğunu göstərir. Heyvandan insana keçən xəstəliklərdən əsas bruselyoz xəstəliyi üzərində dayanmaq istəyirəm. Bizim 2002-2005-ci ildə apardığımız elmi araşdırmalar zamanı müəyyən olmuşdur ki, bugün xəstəliklə mübarizədə ən mühüm məsələ xəstəliyə düzgün diaqnoz qoyulması, xəstə heyvanın vaxtında aşkar edilib təsərrüfat olaraq təcrid olunması və məcburi kəsimə göndərilməsindən ibarətdir. Biz 2002-2005-ci ildə apardığımız elmi araşdırmalar zamanı müəyyən olunmuşdur ki, bugün xəstəliyin mövcud diagnostika, seroloji diagnostika üsulları bir əsrdən çox tarixə malikdir. Həmin üsullar bugün antigenlə mühitdə müayinə olunan serumda spesifik əksimlərin axtarılması prinsipinə əsaslanır. Bizim apardığımız tədqiqatlar zamanı müəyyən olunmuşdur ki, bir əsrdən çox tarixə olan diagnostika üsulları da bir çox ziddiyyətli məqamlara rast gəlmişdir. Belə ki, mövcud üsullarla xəstə heyvanları, yəni təbii immunizasiya və vaksinasiya olunmuş heyvanları təbii xəstəlikdən ayırmaq mümkün deyil. Eyni zamanda xəstəliyin kəskin dövründə mövcud üsullarla ona diaqnoz qoymaq mümkün deyil. Arıq, zəif heyvanlara mövcud üsullarla diaqnoz qoymaq mümkün olmur. Və bu da nəticədə təbii immunizasiya olunmuş və vaksinasiya olunmuş heyvanların mövcud üsullarla xəstə adlandırmaq və məcburi kəsimə göndərilməsi ilə nəticələnir. Lakin Kənd Təsərrüfatı Nazirliyinin mütəxəssisləri bruselyoz və vərəm xəstəliklərinin vaxtında aşkarlanması, eyni zamanda həmin heyvanın fermer təsərrüfatlarından kənarlaşdırılması sahəsində xeyli işlər görür. Mütəxəssislər heyvandakı xəstəliyin aşkarlanmasında bir neçə üsuldan istifadə edir. Lakin dünya miqyasında qəbul olunmuş bu üsullar bəzən sağlam heyvanın xəstə adı ilə kəsimə göndərilməsinə və ya əksinə, xəstə heyvanın sağlam kimi fermer təsərrüfatında qalması ilə nəticələnir. Bu da bruselyoz və vərəm xəstəliyinin heyvanlar arasında yayılmasına səbəb olur. Mövcud üsullar, demək ki, qanın serumunda spesifik əksimlərin axtarılması prinsipinə əsaslanır. Bizim yeni üsulumuz isə demək virusun, bakteriyanın axtarılması prinsipinə əsaslanır. Yəni bugün əksimlər axtarılanda bu vaksinasiya olunmuşlardan təfriq etmək qeyri-mümkündür. Yəni vaksinasiya olunmuşda da əksimlər axtarılır, təbii xəstələrdə də əksimlər axtarılır mövcud üsulda. Yəni təbii xəstələr, yəni vaksinasiya olunmuşlarla birlikdə təbii xəstələr də yəni kəsimə göndərilir. Ona görə biz bu qarışığa yol verilməməsi üçün yeni üsul təklif edirik ki, bu prinsipdə bilavasitə bruselyozun törədicisinin axtarılmasına əsaslanır. Və biz vaxtında xəstəliyə diaqnoz qoymaq, təsərrüfatdan xəstə heyvanı çıxartmaq, bununla da xəstəliklə mübarizədə profilaktik tədbir kimi vaxtında erkən diaqnoz qoymağa imkan verir.
Bruselyoza və vərəmi özünün təklif etdiyi yeni üsulla vaxtında aşkarlamağın mümkün olduğunu qeyd edən mütəxəssis, həmçinin bunun elm aləmində yeni kəşf olduğunu da qeyd edir. Onun bu yeni üsuluna Tibb Universitetinin və Kənd Təsərrüfatı Akademiyasının mütəxəssisləri də müsbət rəy verib. Rəsmi müraciətlər olmuş, Təhsil Nazirliyi, Kənd Təsərrüfatı Nazirliyi, Səhiyyə Nazirliyinə müraciət olunmuş və müxtəlif qərarlar qəbul olunmuşdur. Demək olar ki, bu üsullar Respublikanın baytarlıq xidmətində, baytarlıq mütəxəssislərinin iştirakı ilə keçirilmiş müzakirələrdə, geniş müzakirələr aparılsa da, tədqiqatın aparılmasının məqsədə uyğunluğu, eyni zamanda nəzarət təcrübəsinin aparılmasının şahidi olan məqsədə aparılmasının məqsədə müvafiq hesab olunmuşdur. Hazırda isə son verilmiş Səhiyyə Nazirliyinin göstərilişi əsasında verilmiş qərarda isə bizim tərəfimizdən təklif olunmuş yeni üsul bəyənilmişdir və nəzarət təcrübələrinin aparılması və müasir diaqnostika üsulları ilə müqayisəli effektliyinin öyrənilməsi qərarına gəlinmişdir. Sonda onu da qeyd edək ki, infeksiyon xarakter daşıyan bruselyozu hansı üsulla olur olsun vaxtında aşkarlamaq və həmin heyvanı fermer təsərrüfatından kənarlaşdırmaq həm iqtisadiyyatın inkişafına, həm də insanların sağlamlığına xidmət edir. Saratov Sakin. Kənd Təsərrüfatı Nazirliyinin iri buynuzlu heyvanlarda bruselyoz xəstəliyinin müəyyənləşdirilməsi ilə bağlı təlimatın həqiqətən xəstə heyvanları aşkara çıxarmır. Buna görə də sağlam heyvanlar məcburi kəsimə göndərilir. Kənd Təsərrüfatı Nazirliyinin bruselyoz və vərəmi öyrənən laboratoriyasının müdiri Əbül Fədalıyevin sözlərinə görə xəstə heyvanlar isə təsərrüfatlarda qalaraq insanları virusa yoluxdurur. Səhiyyə Nazirliyi malqaradan insanlara bruselyoz xəstəliyinin keçməsi ilə bağlı 700-dən çox fakt aşkarlasa da, Kənd Təsərrüfatı Nazirliyinin statistikasında xəstə malqara qeydə alınmayıb. Laboratoriya müdürü bunun səbəbini xəstə heyvanların müəyyənləşdirilməsi ilə bağlı Nazirliyin hazırladığı təlimatın səhv olmasında görür. Bugün heyvanlar, immun fonu heyvanlar kəsimə gedir. Ancaq xəstəliyin virulentli mikroblarını südlə, süd məhsulları ilə, ət məhsulları yayan, ifrazatları ilə yayan heyvanlar isə və təsərrüfatlarda qalır. Bu da bilavasitə insanların yoluxmasına gətirib çıxardır. Statistikadan götürmüş rəqəmlər də bu fikri bir daha təsdiq edir. Bunu əsas gətirərək laboratoriya müdiri heyvanlarda bruselyoz xəstəliyinin aşkarlanması üçün yeni metod təklif edir. Bu metod bruselyoz simptomları olan heyvanlarda xəstəliyin kökünü tapmağa əsaslanır. Buna cavab olaraq Dövlət Baytarlıq Xidməti laboratoriya müdürünün... Несмотря на тот факт, что Министерством здравоохранения были выявлены более 700 случаев заражения людей бруцеллезом от животных, в статистике Министерства сельского хозяйства больные животные не числятся. Заведующий лабораторией видит причину этого в ошибочности подготовленного Министерством сельского хозяйства доклада по определению больных животных. Основываясь этим, Абель Фаталыев предлагает новый метод для выявления у животных вируса бруцеллеза. Этот метод основывается на выявлении корня заболевания у животных с симптомами бруцеллеза. В свою очередь, из Государственной ветеринарной службы сообщили о том, что новый метод, предложенный заведующим лабораторией, в настоящее время рассматривается и уже дано разрешение на проведение анализов инфицированных животных. Цитируем. В том случае, если результаты себя оправдают, то возникнет необходимость для разработки новых способов для борьбы с вирусом этой болезни. Конец цитаты. Тамила Ширинова, Самира Юбаглы, Али Керимов, Джарчи. Нобель мюкафаты лауреаты Ландау до Азербайджана доулу. Ама бир анлык даянар. Бесния инди Ландау доулмур. Nədənsə hər il İsveçin paytaxtı Stokholmda Nobel mükafatı təqdim ediləndə ürəyimdən o mükafatın bir Azərbaycanlıya da qismət olması arzusu keçir. Niyəsi? Əlbəttə ki, ilk növbədə Azərbaycanın, ikincisi nə qədər qəribə olsa da Nobelin adı ilə bağlıdır. Çünki Alfred Nobel bu pulları Azərbaycanda qazanıb. Abşeronun neft mədənləri İsveçli alimi sonda elə bir sərvətə yələndirib ki, əsrlər keçsə də bu sərvət tükənməyəcək. Bu mənada bizim elm, təhsil xadimlərimizin, yazıçılarımızın, siyasət adamlarının bu ali mükafata sahib çıxmağa daha çox haqqı çatmırmı? Axı bunun konkret nümunəsi var. Lev Landau, nəzəri fizikanın bir çox fundamental sahələrinə elmi töhfələr bəxş etmiş Azərbaycanlı alim fizika üzrə Nobel mükafatını hələ 1962-ci ildə alıb. Düzdür, onun uğuru Azərbaycanın yox, Sovet elminin ayağına yazılıb. Amma nə dəxli var? Landau ki, Bakılıydı. Buna oxşar təcrübə yaxın 2005-ci ildə də baş verib. Beynəlxalq Atom Agentliyində işləyən Azərbaycanlı Bəxtiyar Siracov, MAGATE-nin
kazandığı Nobel Sülh Mükafatına kollektivin üzvü kimi ortak olub. Yəni o bugün Nobel'in ona da şamil olunduğunu bildirən diplom sahibidir. Deməli, istəsək, Nobel'e her zaman sahib çıxa bilərik. Eləsə bizə mani olan nədir? Elə bu haqda fikirləşirdim ki, təsadüfən mətbuatda bu mövzuda diskussiyaları gördüm. Məsələn, bir təhsil eksperti əsaslandırmağa çalışırdı ki, o ölkələrdəki ümumdaxili məhsulun 3% qədəri elm sahəsinə xərclənir, həmin ölkələrdə elmdə müəyyən inkişaf tendensiyaları müşahidə olunur. Azərbaycanda ümumdaxili məhsulun yalnız 0,3%-nin elmə xərcləndiyini deyən ekspert, azərbaycanlı alimlərdən kiminsə nə yaxın, nə uzaq perspektivdə Nobel ala biləcəyinə inanmırdı. Əlbəttə ki, ekspertlərə öz məntiqlərini əsaslandırmaq çox asandır. Amma razılaşın ki, hər kəsin də öz məntiqi var. Məsələn, mənim məntiqimə görə pul bu məsələlərdə başlıca rol oynamır. Əgər oynasaydı, onda həmin məntiqlə Giordano Bruno kainatın hüdudu, ölçüsü və sonu yoxdur nəzəriyyəsindən qabaq, milyonlar bahasına kainatı fəth edən bir qurğu icad edərdi və o qurğu da onu ta günəşin özünəcən aparıb çıxarardı. Nəinki yer, hətta günəşin özü də dünyanın mərkəzi deyil deyən Bruno da günəş yandırıb kül eləyərdi. Amma Bruno'nu bilirsiniz ki, burnundan uzağı görə bilməyənlər tonqalda yandırdılar. O sadə bir ailənin övladı idi. Nə pulu vardı, nə parası. Sadəcə kəlləsi vardı. Əlbəttə bu cür misalları hər bir alimin ixtiracının haqqında çəkə bilərik. Onlar ixtiraları üçün pul xərcləməyiblər. Əksinə, ixtiraları onlara pul qazandırıb. Elə Nobelin özü o dinamiti kəşf edəndə hələ Bakıya gəlib çıxmamışdı. Deməli milyonların sahibi də deyildi. Amma təəssüf ki, əksəriyyət belə düşünmür. Məsələn, yazarlarımızdan biri Azad Qaradərəli deyir ki, onun Kumaman çökəkliyi əsəri Əfqan əsilli Amerika yazıcısı Xalid Hüseyninin Çərpələk uçuran əsərindən heç də pis əsər deyil. Sadəcə pul tapa bilmir ki, o əsəri ingiliscəyə tərcümə etdirsin və dünya da onu tanısın. Qələm sahibi üçün bəlkə də tutarlı arqumentdir, amma eyni zamanda sual da yaranır. Əsər güclü olsa, öz ölkəsində populyarlıq qazansa, əldən ələ, dildən dilə düşsə, sorağı uzaqlara da gedib çıxar və o zaman tərcümədən pul qazanmaq istəyən bir iki nəfər də tapılar ki, bu missiyanı özlərinə götürsün. Deməli, ya Azad Qaradərəlinin yazdıqları yaxşı deyil, ya oxucu problemimiz var. Hər halda yazıcı daha çox oxucuları günahlandırır. Deyir ki, onları skandal filan maraqlandırır. O isə ciddi ədəbiyyatla məşğuldur. Ona da bu ölkədə qiymət verən yoxdur. Bizim bir-birimizə mani olmağımız olmasa, mən deyim də, məsəl üçün, əgər Milli Kitab Mükafatında mənim əsərim birinci yer tutsaydı, ən azından, məsəl üçün, biraz belə gülməli müqayisədir, amma hər halda olan deyirəm də, mən oradan 3000 manat alsaydım, o 3000 manatı verib romanımı ingilis dilinə tərcümə etdirə bilərdim. Tərcümə etdirə bilərdim və asanlıqla mən bunu Amerika Birləşmiş Ştatlarında, İngiltərədə, lap Kanadada, haradasa çap elətdirə bilərdim. Yəni bu imkanım da, bu imkanı da mənim əlimdən alırlarsa, biz hansı Nobel mükafatından danışa bilərik? Bax, belə problemlərimiz var. Bəli, Azad Qaradərəli Milli Kitab Mükafatına təqdim etdiyi əsəri məhz ədalətsizliyə görə geri götürməyindən, bir yazıçının qabağa getməsi üçün Azərbaycanda imkanların sıfır səviyyəsində olmasından, kitab çapı, tərcümə üçün pulun vacib rolundan və s. bu kimi başqa şeylərdən o qədər danışdı ki, sonda mən bu qənaətə gəldim. Belə getsə, Nobeli hələ daha uzun illər Azad Qaradərlilər qazanacaq. Azad Qaradərəlilər yox.